Mən Türkiyə Diyanət Vakfı Bakı Türk Liseyinin 10-cu sinif şagirdiyəm. Bizim layihəmiz qısa film kimi gedir. Biz ekologiyadan çəkmişik. Məqsədimiz odur ki, son dövrümüzün qlobal problemlərindən biri də ekologiyanın çirkləndirilməsidir. İnsanlar həssas yanaşırlar bu məsələlərə, daha doğrusu yanaşmırlar. Bizim məqsədimiz də budur ki, insanlara bu videonu təqdim edərək onlarda heç olmasa biraz da olsa yəni həssaslığı artıraq, yəni insanlar heç olmasa baxaraq nəticə çıxara bilsinlər.